bir köynek biz fahiş etdi. İlqar Məmmədini görürsünüz ki, burada şəkli var və cümhuriyyətçilər təslim olmur sözləri yazılıbdır. Bu da həbsdə olan siyasətçi İlqar Məmmədovun məhkəmədə səsləndirdiyi bu fikir real hərəkatının əsas şüarına çevrilib. Hərəkatın idarə heyətinin üzvü Azər Qasımlı deyir, İlqar Məmmədovu və onun dəstəklədiyi cümhuriyyətçilik dəyərlərini təbliğ edən bu köynəkdən minlərlə çıxarıblar. 2013-cü ildə prezident seçkilərindən əvvəl flashmoblar keçirərək prezidentliyə idealı olan İlqar Məmmədovun həbsini dünya ictimaiyyətinin diqqətinə çatdırmağa çalışıblar. Bir də məhkəmələr uzun uzadı, məhkəmə prosesi keçirildi, sonra apellyasiya məhkəməsi oldu İlqar Məmmədov. Bütün bu məhkəmələrdə açıq şəkildə bizim vəkillər sübut etdilər ki, İlqar Məmmədovun heç bir günahı yoxdur. O, ona qarşı irəli sürülən ittihamların heç birində günahkar deyil. Yəni İlqar Məmmədov və Tofiq Yaqublu İsmaili şəhərində olan zaman saat 16-17 arası həmin şəhərdə heç bir kütləvi ixtişaş, heç bir ümumiyyətlə münaqişə baş verməyib özdəki icra hakimiyyətinin yaxınlığında. 2013-cü ilin yanvarında İsmaildə baş verən hadisələrə görə həbs olunan İlqar Məmmədovun həbsi beynəlxalq təşkilatlar tərəfindən qınanılıb. Avropa Şurası Nazirlər Komitəsi İlqar Məmmədovla bağlı növbəti qərarını açıqlayaraq, sentyabrda keçiriləcək növbəti toplantıda, o vaxta dək real sədri azadlığa buraxılmasa, bu barədə daha ciddi tədbirləri müzakirəyə çıxaracağı barədə xəbərdarlıq edib. Avropa İnsan Hakları Məhkəməsi İlqar Məmmədovun azadlıq hüququnun və təqsirsizlik prezumpsiyasının pozulmasını tanıyıb. Məhkəmənin qərarına əsasən real sədri azad olunmalı, Azərbaycan dövləti dəymiş mənəvi ziyana görə ona 22 min avro təzminat ödəməlidir. Nəyə görə saxlayırsınız? Qalın. Sakin olun. Sakin qapının ağzına, maniti törətmə maşınlara. Avropa Şurasının İnsan Hakları Komissarı Nis Mujniks 2014-cü ilin oktyabrında Azərbaycan Respublikasının Ədliyyə Naziri Fikrət Məmmədovla görüşdə real hərəkatın lideri İlqar Məmmədov barəsində Avropa İnsan Hakları Məhkəməsinin qərarını müzakirə edib. Görüşdə Fikrət Məmmədov komissara deyib ki, əgər hakimlər pozuntuya yol veribsə cəzalanacaq. Məhkəmə bu işlərə Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının icrası məsələsinə yenidən baxacaq. Yanvarın 13-də Ali Məhkəmənin plenumu həmin qərarlara yenidən baxıb. Məhkəmə məruzəçi hakimin işi dərindən öyrənməsi üçün vaxt lazım olduğunu bildirərək prosesi qeyri-müəyyən vaxta dək təxirə salmışdı. O vaxt İlqar Məmmədovun vəkili Fuad Ağayev məhkəmənin ləng davranmasından narazılığını dilə gətirirdi. Şikayətində səsləndirdiyimiz və səsləndirmədiyimiz, amma kasal şikayətində işini tanımamış dəlillərimiz var və o dəlillərlə də dəlillər əsasında da artıq konkret qərar qəbul oluna bilərdi. Avropa Məhkəməsinin qərarı əsasında konkret qərar qəbul oluna bilərdi. Avropa Şurası Nazirlər Komitəsinin 4 dekabr tarixli qərarı əsasında konkret qərar qəbul edilə bilər. Zaman-zaman Avropa Şurası Parlament Assambleyasının prezidenti Ann Brasser, Avropa Şurasının baş katibi Terburn Yagland Azərbaycan prezidenti İlham Əliyevlə görüşlərində İlqar Məmmədov məsələsini müzakirəyə çıxarıb. Mən hesab edirəm ki, Azərbaycanın imici ciddi şəkildə bundan zədələnəcək. Real hərəkatının idarə heyətinin üzvü Azər Qasımlı deyir, İlqar Məmmədov yeni nəslin lideridir və onun həbsdə qalması daha çox dividend qazanmasına səbəb olur. Əliyev bilavasitə bu məsələyə qarışıb şəxsən qərar verməlidir və İlqar Məmmədov azadlığa çıxmalıdır. Amma biz sözün açığı hər hansı bir əhv yaxud amnistiya şəklində İlqarın azadlığını gözləmirik. Biz hesab edirik ki, İlqarın heç bir qanunları pozmayıb Azərbaycan Respublikasının və ona görə də biz ədalətli bir məhkəmə gözləyirik. Ali Məhkəmə İlqar Məmmədovun işi üzrə prosesi nə vaxt davam etdirəcəyi barədə nə onun özünə, nə də vəkillərinə məlumat vermir. İlqar Məmmədov 2013-cü il fevralın 4-dən həbsdədir. O, həmin il yanvarın 23-də İsmaildə baş vermiş hadisələrə görə həbs olunub. 7 il müddətinə azadlıqdan məhrum edilib.